Merhabalar, sizi ve kliniğinizi tanıyabilir miyiz? Merhaba, önceden Azerbaycan'a hoş gelmişsiniz, hoş gördük. Ben Nermin Rasimqızı Hacıyeva, 1981 ildə Bakıda anadan olmuşam, 37 yaşım var və göz xəstəlikləri üzrə oftalmoloq cərrahım. 2004 ildə Azərbaycan Tibb Universitetini fərqlənmə ilə bitirmişəm və o ildən etibarən peşəmə daha da dərindən yiyələnmək üçün dünyanın bir neçə ölkəsində təkmilləşmə kurslarından keçmişəm. Məsələn, Rusiyada, Türkiyədə, Hindistanda, Amerikada və fəxrlə deyə bilərəm ki, məsələn, Amerikaya məni Kenetrayt dəvət etmişdi. O, çəp gözlü üzrə görkəmli bir alim və cərrahdır. Bu haqda ən məşhur kitabların müəllifidir və zəngin təcrübəsi ilə seçilən bir professordur. Və orada təcrübə keçərkən mən məşhur cərrah ilə birlikdə çəp gözlü əməliyyatlarını da icra etmişdim. Çəp gözlüklə yanaşı kataraktanın, keratokonusun cərrahi əməliyyatlarını icra edirəm və 18-19 yaşdan sonra zəif görmədən əziyyət çəkən insanlarda eksimer lazer vasitəsilə eynəklərdən azad olmaq əməliyyatlarını da keçirdirəm. Şimdi ən önəmli şeylərdən birisi gözlə ilgili yaşanılabilecek hər sorunda aslında həyat akışının zorlanması mümkün. Çocuklarda olduğu kadar da yetişkinlerde de aynı şeyler söz konusu mu? Tedavi süreçleri nelerdir? Ən əsas müalicə vaxtında eynəyin taxmasıdır. Əgər uşaq 2 ayında, 3 ayında, 4 ayında çəpli hiss olunursa, həkimə müraciət edirsə, həkim dəqiq eynək yazsa, bu ən birinci müalicədir və tədavidir. 3 aylığından etibarən 3 yaşa qədər başqa tədavi yox. Dərman yox, aparatların vasitəsilə çəpli müalicə etmək mümkün deyil. Çəplik nədən yaranır? Uşaq zəif görür, miopiya var, hipermetropiya var, astigmatizm var və həmən zəif görmə uşaqlarda çəplik yaradır. Və əgər biz vaxtında onları aşkar etsək, dəqiq zəifliyin nömrəsində eynək yazsaq, bununla da müalicəmiz bitir. Yox, əgər uşaq 3 yaşından sonradırsa, biraz gec gəlirsə, artıq başqa müalicə üsulları əlavə olunur. Aparatların vasitəsilə xüsusi müalicələr var. Cərrahi əməliyyatın vasitəsilə, hansısa gözü bağlamaq vasitəsilə ki, o birisi göz yaxşı görsün və bununla da biz çəpli müalicə edə bilərik. Onu demək istəyərdim ki, həm də ki, bu illəri mənim elmi fəaliyyətim sayəsində də uğurlu olub. Belə ki, çəp gözlüyün müayinəsi və müalicəsi mövzusunda mən dissertasiya işimi müdafiə edərək tibb üzrə fəlsəfə doktoru elmi dərəcəsinə layiq görülmüşəm. Və bu mövzu üzrə mənim həm Azərbaycanda, həm xarici ölkələrdə elmi məqalələrim dərc olunub. Bundan əlavə çıxışlarım da olub. Məsələn, 2012 ildə Milanda, deməli, Ümumdünya Pediatrik Oftalmologiya və Çəp Gözlüyü üzrə beynəlxalq konfransda məşğul olduğum sahəm üzrə məruzəm ilə çıxış etmişdim və bu çıxışımla təkcə mən deyil, həm də Azərbaycan oftalmologiyası da həmən illəri, deməli, beynəlxalq səviyyədə ilk dəfə təmsil olunurdu. Bundan əlavə, Barcelonada da çıxışım olub 2015 ildə oftalmoloqların forumunda. Ümumiyyətlə, onu deyim ki, körpələrdə çəp gözlüyün erkən korreksiyası, yəni müayinəsi, müalicəsi və cərrahi əməliyyatların aparılması çox vacibdir. Və körpələrdə çəp gözlüyün erkən korreksiyası, yəni korreksiyası üçün yalnız bizim klinikada, Xat Medisin klinikasında deməli, xüsusi avadanlıq var və bu uşaqlarda bir aylığından başlayaraq həmin aparatlar zəif görmənin, çəp gözlüyün, göz dibin müayinəsini aparmağa, yəni keçirməyə imkan yaradırlar. Və bizim klinikamızda bundan əlavə, deməli, müxtəlif göz xəstəlikləri üçün, yəni göz xəstəliklərinin müayinəsi üçün ən müasir avadanlıqlar istifadə olunur. Və müxtəlif göz xəstəliklərinin müalicəsi də aparılır. Məsələn, diabetik retinopatiyanın, makula distrofiyanın, glaukomanın və s. Argon lazer vasitəsilə göz dibinin xəstəlikləri müalicə olunur və əsasən miopiya diaqnozu olan xəstələrdə torlu qişanın arxa hissəsində olan çatlar, deşiklər bağlanır. Ümumiyyətlə, onu demək istəyərdim ki,
deməli göz dibinin, yəni klinikamızda göz dibinin xüsusilə gəliz və çətin xəstəliklərin uğurlu müalicəsi nəticəsində bura xarici ölkələrdən müraciət edənlərin sayını da artırıb. Belə ki, Rusiyadan, Ukraynadan, Kazaxstandan, Hollandiyadan, hətta İsraildən də pasiyentlərimiz olur. Peki, son olaraq nələr söylərsiniz? Sonunda onu demək istəyərdim ki, bizim hədəfimiz tibb elminin, xüsusilə oftalmologiyanın ən mütərəqqi müalicə usullarını tətbiq edərək bizə müraciət edənlərə yüksək keyfiyyətli xidmət göstərməkdir.